Cəmi 44 gün davam edən və ordumuzun qələbəsi ilə başa çatan vətən müharibəsi bizə təkcə uğrunda 30 ildir savaşdığımız zəfərin sevincini yaşatmadı. Müharibə bu mücadilədən üzü ağ çıxan xalqımız üçün bir hünər, ərənlik meydanı oldu. Milli kimliyimizi, tarixi mövcudluğumuzu, mənəvi dəyərlərimizi bir daha sübuta yetirdi. Böyüyüb boya başa çatdığı torpağı milliyyətinin aslı olmayaraq vətən bilib yağı düşmənə qarşı bir oldu. Uğrunda qanından, canından keçdi Azərbaycan övladı. Qəhrəmanın polkovnik leytinant Babək Ramaldanov da hərbiçi peşəsini seçərkən vətəni Azərbaycanın ərazi bütövlüyünü təmin etmək üçün bir gün haqq savaşına qalxacağını yaxşı bilirdi. O anadan doğulanda bizim sevinci həddi yox idi. Biz çox sevinirdik ki, bizdə oğul dünyaya gəlib. 1982-ci il avqustun 9-unda Bakı şəhərində anadan olan Babək əvvəl Cəmşid Naxçıvansk adına hərbi liseydə, sonra isə Heydər Əliyev adına Ali Hərbi Məktəbdə təhsil alıb. Biz ailədə iki oğuluq cəmin. Uşaqlıqdan bir böyümüşük. Mən həmişə qardaşıma baxıb çalışırdım, ona çatan. Yarışırdıq ondan çox vaxtı, hətta son illərdə onunla həmişə yarışırdıq. Uşaqlıqdan onun hərbi sənətə meyli var idi, onun sevgisi var idi. Onun dayıların üçü də hərbiçidir, polkovnikdir. Bəlkə də bir oğuldur, deyir, oğul dayısına oxşar, bəlkə dayılarını çəkib. Babək həmişə öz üstündə işləyən bir gənc, sonra hərbiçi, sonra isə zabit olub və daim axtarışda olub, öz sənət axtarışda olub, bilik axtarışında olub. Çünki o bilirdi ki, zabit çoxsaylı heyətə rəhbərlik edir və o heyətə rəhbərlik etmək üçün əlbəttə bilik və bacarığa malik olmalıdır. Mənə elə gəlir ki, mən başqa heç nəyi başarmaram. Mənimki ordudur. Harada olur olsun, nə olur olsun, mən belə hərdəndir təsəvvürümə gətirəm ki, bəlkə mən hansısa sənətdə də özümü göstərə bilərdim. Nə qədər fikirləşirəm, mən özümü heç harada görə bilmirəm ordudan başqa. Vaxtı ilə o Ali Məktəbdə oxuyanda 2003-cü ildə olub, Ulu Öndərimiz Bakı Ali Hərbi Məktəbə gedəndə İndi Heydər Əliyev adını olub, Adilə Məktəbə. O vaxt təsadüfən yanaşıb Babəkə, bu şəkildə ki, o Öndər Babəkdir. O vaxt ona əlini qoyub, deyib ki, səndən gələcəkdə savadlı və bacarıqlı zabit olacaq. Və neçə illər üstündən keçəndən sonra Babək, Ulu Öndər o dediyi sözlərini doğrultdu. Babək çox mərd oğlu idi, cəsarətli oğlu idi. Çox vətənpərvər idi, çox işində möhkəm oğlan idi, ona ən öncə iş idi. Belə oğulla necə fəxir eləməyəsən? Bir birləşmədə bir yerdə xidmət eləmişik, tədbirlərdə bir yerdə olurduq, təlimlərdə bir yerdə olurduq və onun təlimlərdə iştirak eləməyənin mən şahidi olmuşam. Babək bütün kurslara qatılanda, orada bizdə 100 ballıq sistem olurdu. Qatılanda da imtihan verilirdi, bitirəndə də imtihan verilirdi. Babək qatılanda da 100 ballının imtihanları uğurla verirdi və bitirəndə də. Çox gülərüz, çox şən, çox sarafaçıl insan idi, çox gözəl insan idi. Bəziləri bəzi bilməyən adamlar elə bilirlər ki, Babək mənim soyadımdadır. Mənlə şəhidimin atası biz bir nəsildənik. O həmişə deyirdi, mən deyirdim ki, Babək sizə başqa qan qarışmıyıb. Deyəndə deyir, bəli, biz Brent Ramaldanovlarıq. 2004-cü ildən Azərbaycan ordusunun sıralarında xidmətə başlayan Babək Ramaldanov üçün vətənin müdafiəsi hər şeydən vacib idi. İşğal altında olan torpaqlarımızı azad görmək arzusu isə hər bir arzudan öndə. Bu amalına çatmaq üçün gecə-gündüz öz üzərində də çalışırdı.
Polkovnik leytenant Babek Ramaldanov 2019-cu il iyunun 21-də Moskvada Rusiya Federasiyası Silahlı Qüvvələri Ümumqoşun Akademiyasını, keçmiş Frunze adına hərbi akademiyanı fərqlənməklə bitirərək magistr diplomu və qızıl medal alır. 100 il keçəndən sonra Azərbaycan Respublikasında 7 zabit oranı bitirib və qızıl medalla və qırmızı diplomla bitirən yeganə zabit Babək Ramaldanov oldu. Babək təkcə işində, xidmətində deyil, ailəsinə qarşı da diqqətli idi. Onun övladları ilə bağlı gələcək planları vardı. Əslində, mən Babəki məktəblərindən tanıyıram, çünki biz bir məktəbdə oxumuşuq. 14 il bundan qabaq, avqust ayının əvvəlləri idi, biz Babəklə tanış olduq. Bilirsiniz, mən özüm də hərbiçi ailəsində böyümüşəm, mənim atam da hərbiçidir, zabitdir. Və artıq hərbiçi həyatı nə deməkdir, mən balaca, yəni ki, erkən yaşlarından başa düşürdüm. O uşaqlara qarşı çox diqqətçil və çox səbirli ata olub. ...2020-ci ilin 27 sentyabrında Ermənistan ordusunun təxribatlarına qarşı həyata keçirilən əks həmlə zamanı hərbi hissənin qərargah rəisi kimi döyüşlərə qatılan Ramaldanov şəxsi heyəti ilə birlikdə 10 gün Murov dağ ətrafında, sonra isə Füzuli, Cəbrail istiqamətində əməliyyatlarda iştirak edib. Müharibə başlayanda dedi, mama, indi siz xaricə getməyəcəksiniz atamla. Ancaq siz Şuşaya gedəcəksiniz, Qarabağda istirahat edəcəksiniz. Siz bilirsiniz, mam, xoç mən orada, oralarda olmamışam, no, ya naslışılsa, eşitmişəm, çox gözəl yerlərdir. Siz hər otpuskanı oralarda olacaqsınız, oralar çox gözəldir. Mən hey gözləyirdim onu ki, ad gününə heç olmasam gəlsin də, 5 günlük Babək gəldi ad günümə. Deyirdim, ama ya işləyəcəksən, tədbirlər var. Mən də başa düşmürdüm, nə tədbir deyil. Elə bilirəm ki, elə təlimlərdir də. Deyirdim, ama deyir, sən özün işləyəcəksən, özün biləcəksən. Tədbir, mən nə biləydim ki, o müharibəyə gedib, müharibə olacaq. Müharibə bütün kişilər üçündür. Hərbiçilər, rəhbərlik, o müharibəni idarə eləmək üçündür. Düzdür orada şəhid hərbiçi də ola bilər, orada əskər də ola bilər, mülkü də ola bilər. Hə, müharibədir də. Babək mənə bir böyük qardaş kimi, bir balkon leytinant kimi daima məsləhətlər verirdi, yəni yönləndirirdi bir motorçu zabit olaraq. 15-i Babəklə görüşdə mənim birinci uğurlu əməliyyatım olmuşdu. Cəbraildə bir yüksəliyi var idi, onu almışdıq. Bu yüksəliyi alanda Babək şəxsən özü, yəni ondan o yana yoxdur da, yəni bir briqadan qərəqə rəisi, əskərlərlə, yəni bizimlə bərabər gəlib bizim yanımıza, yəni o ön xəttin yəni son nöqtəsidir də, ondan o yana yəni yoxdur. Gəldi orada bizlə görüşdü, hamımızı təbrik elədi. Döyüşlər başlayanda Babək briqadan qərəqə rəisi idi, motorçu briqadan qərəqə rəisi idi. Cəbraildə idi, haradasa ayın 8-9 arasında. Onların istiqamətini dəyişdirdilər, gətirdilər Cəbrail tərəfə. Cəbraildə mənə dedilər ki, biz Babək burdadır. Mən həqiqətən sevindim ki, yəni axırıncı görüşümüz oldu Babəklə. Şəkil çəkdirdi orada, yəni bilmirdim ki, o axırıncı şəkil olar. Mən ora bayraq sancmışdım. Oktyabr ayının 16-sında döyüş tapşırığını yerinə yetirərkən Babək Ramaldanov qəhrəmancasına həlak olaraq müqəddəs şəhidlik zirvəsinə ucaldı. 38 illik həyatı boyunca qazandığı uğurları ilə fərqləndiyi kimi ölümü də adi olmadı. Şəhadətini möhür edib ömür kitabının son səhifəsinə bastı. Öz qəhrəmanlıq sənnaməsi ilə o bu dünyada yadigar qoyub getdiyi iki oğul övladına və gələcək nəslə örnək olacaq zəngin bir irs oldu. Çox çətindir. Deyərdim ki, biz elə bir dönəmdə ayrıldıq ki, ondan indi məsəl üçün uşaqlara o bir ata kimi, bir dost kimi çox lazımdır. Çünki böyük oğlumun 13 yaşı olacaq, bu keçid
dönemidir. Atam istəyirdi ki, yəni nə istəsən, o istəyirsən usta ol, istəyirsən həkim ol, istəyirsən hərbiçi ol, amma o işin peşəkar ol. Ata həmişə bizə yaxşı baxırdı. Ata bizi çox gəzdirirdi və çox sevirdi. Mənə dedi ki, nənə, sənin atan nə vaxt rəhmətə gedib, deyir, sən atasız nə vaxt qalmışsan? Mən də dedim ki, mənim papam 50 yaşında rəhmətə gedib, mənim 20 yaşım var idi. Elə deyəndə qayıtdı, mənə dedi ki, mənim təkcə 7 yaşım var idi. O məni çox yandırdı, çox. Fikirləşirdim ki, onun artıq rütbəsi, vəzifəsi onu hardasa, hardasa qoruyacaq. Ancaq Babək birinci növbədə özünü yox. Öz şəxsi heyətini fikirləşirdi. Ağır da olsa o bizim qürurumuzdur. Bu bala dərdi heç bir ataya, anaya o dərd göstərməsin. O böyük dərddir. Ağır itkidir mənim üçün, bəli. Amma bir vətəndaş kimi, bir kişi kimi düşünəndə bu böyük bir fəxirdir. Hətta mən ona paxıllıq çəkirəm ki, o mənə qabaqladı. Biz həmişə yarışırdıq onunla. O qazandı həqiqətən. Yəni mən o zirvəyə heç vaxt çata bilmərəm. Babək bizim ən əzizi olub, ən birinci nəvəmiz olub. Mən Babəksiz yəni yaşayam. Ya bu otağa girə bilmirəm ki, Babəkin şəkili var, mənim üzümümdə də var. Geçirəm evə, Babəkin şəkili ilə danışıram. Çıxıram evdən, Babəkin şəkili ilə danışıram. Namaz qılıram, Babəkin şəkili ilə danışıram. Qismət olsa nəvələrimizlə, gəlinimlə gedərəm, şəhidimin yoldaşı ilə, qardaşı ilə, atası ilə, nə bilim, bilmirəm, gedə bilərəmmi, mənim ayağım, nə bilim, bilmirəm, mən ora Xacə yoldaşı deyir, gedəcəm atası, şəhidimin, mən bilmirəm. Mənim uşağımın qanı tökülən torpağa mən baxa biləcəmmi? Bilmirəm. Onu ancaq şəhid anası mən başa düşə bilər, başqası yox. O, balaca əmsi ilə dost idi. Balaca dayısı ilə dost idi. Onlar bir yerdə yığışırlar, onlar cavandı biraz. Bir yerdə yığışırlar, bir yerdə otururlar, söhbət söhbət. İndi yığışmırlar. Babək yoxdur, yığışmırlar. Bir briqadanın qərəqərəyisi, onunla bərabər 5 nəfər şəhid olmuşdu. Və həmin 5 nəfər, yəni havası kəndinə girən, onların da başlığında Babək Ramaldanov idi və onların təbii ki, briqadanın qərəqərəyisi Babək, taborun qərəqərəyisi, bölük komandiri, bir də müddətdən artıq. Yəni o 5 nəfər düşmənin qüvvəsini yara-yara havası kəndinə birinci girmişdilər. Şəxsən özü istədi o ərazini kəşf eləsin və kəşfdən sonra da, koordinatları verəndən sonra da şəhid oldu. Şəhidlərin canı, qanı bahasına bu 30 il işğalda olan torpaqlar azad olundu. Bu elə bu böyük bir şərəfdir, böyük qürurdur. Babək öz həyatı ilə Azərbaycan vətəndaşı, Azərbaycan zabiti, Azərbaycan evladı nə olduğunu göstərdi. Və düşünürəm ki, Babəkdən biz onu, belə deyək, həyatda itirdiksə, ancaq qəlbdə qazandıq, həmişə qəlbimizdədir. Və Babək özündən sonra minlərlə Babək yaradacaq həmən o torpaqda. Böyük Babəklər böyüyəcək. Mənim kimi qəhrəman ataların oğulları o qədər çoxdur. Elbə bilirəm ki, bizim şəhidlərimizin, qazilərimizin sayəsində Qarabağ qaytarıldı.
Babeklər ölməzlər, nə vaxtsa bir gün. Babeklər vətənin qan yaddaşıdır. Torpağa qan verib onu yaşadan, şəhidlər torpağın qan qardaşıdır. Şəhidlər ölməz, vətən bölünməz. Polkovnik leytenant Babək Ramaldanov Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi zamanı vəzifə borcunu ləyaqətlə və vicdanla yerinə yetirdiyinə görə ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Azərbaycan Bayrağı Ordeni, Vətən uğrunda və Cəbrailin azad olunmasına görə medalları ilə təltif edilib. Adətən deyirlər ki, onun ruhu bizləndir. Qoy ruhu həmişə şad olsun. Qoy bizim çiçəklənən, qüdrətlənən, güclü Azərbaycan onun ruhunu şad eləsin.